Bugün ad günündür, əziz qardaşım. Yaşının üstünə bir ildə gəldi. Gülayə xanımla, qardaş bacınla bugün çox sevindin, gözlərin doldu. Arzumdur hər zaman çöhrəndə gülüş. Qəlbində fərəh, qürur oynasın. Sənin ürəyində insan sevgisin heç zaman ölməyə Allah qoymasın. Yurt yuvanın qoxusunu gözlədin. 30 ildir qərifliyin çəkirsən. İllərdir ki darıxırsan vətən üçün. İllərdir ki sən göz yaşı tökürsən. İlahi ömür ver, doğma yurda qayıdım. Hacı Qaramanda ehsan paylayım. Öpüm torpağından, öpüm daşından vətən deyib, yurdum deyib çağlayım. İnşallah 70-i öz kəndimizdə, öz elim obamda mən qeyd edərəm. Yığlar başıma qohumlar dostlar, həsrətin çəkdiyim yurda gedərəm. Mən valihəm, adımda bir hikmət var, gözəlliyə, sadəliyə vurğunam. Zəhmətimlə gecə gündüz çalışdım, haqqa doğru yol gedirəm yorğunam. Atam, anam yurda həsrət getdilər. Qoy qayıdım, bu həsrətə son qoyum. Tamamladım 69 yaşımı. Yanımdadır öz nəsilim, öz soyum. Həyatımda hər düzəni qurmuşam. Hacı kimi mənsəbə ucalmışam. Saçlarıma baxmayın ki ağarıb, ürək gəncdir. Sanma ki qocalmışam. Hamıya dayaqdır, ər oğlu ərdir. Polatdan mətindir, o dağdan uca. Hələ cavanlıqdan o axsaqqaldır. Uşaqla uşaqdır, qocayla qocam. Ad günün mübarək, gözəl qardaşım.